Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanın Qarabağ İqtisadi rayonunda müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı kontingentinin bölmələri tərəfindən qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus təminat maşınlarının müşahidə edilməsi növbəti dəfə müşahidə olunub. Bu barədə Oxu24.com Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Məlumata görə Xankəndi Xəlfəli Turşusu Torpaq yolu istiqamətində Rusiya sülh məramlı kontingentinə məxsus bir ədəd ZTR-82A döyüş maşını, ermənilərə məxsus 3 ədəd tentli Ural və üzərində yanacaq çəni olan KAMAZ avtomobilinin ümumilikdə 5 hərbi nəqliyyat vasitəsinin kolonda hərəkəti texniki müşahidə vasitələrimiz tərəfindən qeydə alınıb. Bir daha bildiririk ki, Rusiya sülh məramlı kontingentinin müşahidi ilə hərbi daşınmaların həyata keçirilməsi üç tərəfli bəyanətin maddələrinin kobud şəkildə pozulmasıdır və bu qəbul edilməzdir.